Ötən ilin dekabrında beynəlxalq təşkilatların və Rusiya Sülh Məramlı Qüvvələr Komandanlığının iştirakı ilə aparılmış danışıqlar nəticəsində 6 illik girovluqdan xilas edilən Dilqə Məskərov və Şahbaz Quliyevin də Bakıya gətirilməsi təmin edildi. Madeira Nazın əməkdaşı onlarla əlaqə saxlayıb və sağlıq durumlarının necə olduğunu öyrənib. Dilqə Məskərov vəziyyətinin yaxşı olmadığını bildirib. Vəziyyətim heç də ürək açan deyil, ağrıyıram, müalicə lazımdır. Ancaq heç bir yardım olunmur, Bakıya müayinə olmağa gəlmişəm. Başımda əzilən yerlər və mədəndə problemlər var. Şahbaz Quliyev isə ayaqlarında ciddi problem olduğu üçün işləyə bilmədiyini bildirib. Ailədə və mənim sağlıq durumumda vəziyyət o qədər də yaxşı deyil. Bəzən yeməyə çörək belə taxmırıq desəm, yalan olmaz. Yoldaşım restoranda qabıyan işləyirdi. Ancaq restoran bağlandığı üçün o da işdən çıxdı. İş üçün müraciət etmişəm, ancaq ayaqlarım yaxşı işləmədiyi üçün işə götürmürlər. Sosial yardım iki dəfə gəlib ziyarət edib, bundan başqa yardım olunmayıb. Buradan bizə yardım etməsi üçün müraciət edirəm.